Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türkiye'nin İstanbul Şehir Baş Polis İdaresinin hayata geçirdiği əməliyyat nəticəsində bir nəfər Tacikistan və bir nəfər Özbekistan vətəndaşı saxlanılıb. Onların hər ikisinin IŞİD terror təşkilatı ilə əlaqələri olduğu müəyyən edilib. Belə ki, şübhəlilər dekabrın 31-i Yeni İl gecəsi ərəfəsində İstanbulda yerləşən və turistlərin çox olduğu əyləncə məkanlarının birində partlayış törətməyə hazırlaşıblar. Onların saxlanılması zamanı polis ateş açmaq məcburiyyətində də qalıb. Təhlükəsizlik qrupları tərəfindən yaxalanan şübhəlilərin ifadəsi alınmaq üçün İstanbul Terrorla Mübarizə Şöbəsinə gətirilib.